Salam, hər vaxtınız xeyirli, uğurlu olsun. Sizinlə mən Könül Məmmədova. Bu günləri sizə Fabirlikə aidiyyəti olsa da, olmasa da Instagramda bizim filtrlərdən necə istifadə edə bilərik, onu göstərmək istəyirəm. Bunun üçün biz burada plus işarəsinə basırıq. Plusa basdıqdan sonra plusa basırıq belə. Aşağıda görsünüz işte ya. Ve burada var primoy efir. Primoy efir. Canlı yayında necə filtrdən istifadə edək. Məsələn, burada filtrlər görsənir. Baxın bu küncdə. Hansı filtr istəyirik onu götürə bilirik. Məsələn, mən bu filtri götürürəm. Və canlı yayıma qoşulmaq istəyirəm. Məsələn, bunun üzərində belə basıb canlı yayıma qoşuluram. Baxın. Həmin filtrdən mən canlı yayıma qoşuldum. Düzdür. Bu filtrdən qoşuldum və filtri hətta dəyişə bilərəm. Dəyişmək üçün isə burada Android telefonlarda belə filtrlər var. Hansını buradan istəsəz, ürəkli filtr məsələn. Onu götürdük. Belə filtrdən istifadə elədim mən. Görsünüz belə, üzümdə elə bir kosmetika var. Amma kosmetikam yoxdur. Və ya belə parıltılar ya göydən axla düşən görsünüz. Qar yağır və ya belə bir filtr görürsünüz. Hansı filtr istəyirəm, onu götürürəm. Mən burada canlı yayımdayım, elə bir səhifədəyəm ki, yəni orada yoxdur da papişiklər ki, görsünlər. Çünki mən burada videonu çəkirəm. Bu filtrlardan istifadə elədim. Və ya mən indi, görürsünüz, primo efiri bağladım. İstəsəm həmin çəkdiyim videonu buradan belə basıram. Telefonumda qalır həmin video. İstəsəm də buna bassam, mənim səhifəmdə o paylaşılacaq. Paylaşılmağını istəmirəm, çünki video çəkirəm elə belə. Və mən indi canlı yayından çıxdım axı. Dondu telefon, yox. Aha. İndi mən kimdənsə filtri necə özümdə saxlaya bilərəm, onu göstərmək istəyirəm. Bunun üçün daxil oluram. Məsələn, Fabirlikin saytına daxil oluram. Yazaq bura Fabirlik Official. Görək. Fabirlik Fabirlikin filtrlərini götürmək istəyirəm. Ona görə Fabirlik official-a daxil oluram. Daxil oldum Fabirlikin saytına, səhifəsinə və burada mən filtr götürmək istəyirəm. Baxın, bax, bu filtrdir. Gördünüz? Fabirlik saytında olan bütün filtr bulardı. Bunları götürürəm. Məsələn, hansını götürürəm? Lap bunu götürürəm, murmurun. Murmurun, görsünüz, effektidir. Baxın, burada bunu basıram, o telefonda saxlanıcısı olur. Və bunu mən prob eləyirəm. Prob eləmək üçün, göstərmək üçün sizə üstünə bastım. Mən başımda buynuzlar çıxdı, gördünüz, murmura oxşadım. Və ya ürək. Ürəklər getdi. Bu Fabirlikindir. Bunları mən öz telefonumda saxlayın elədim. Yəni, qeyd elədim ki, bunlar məndə qalsın, özümdə istifadə edeyim. Və ya, baxın, bu qarda nəcikləri, hansını istəyirəm olar, gördünüz? Hətta ax kipriklər. Baxın, burada sual işarəsi var, yəni. Ya, hansı effekti istəyiriksə, tot moment, gördün? Burada, baxın, birinci, ikinci, hamısı effektlərdir. Üç, altında yazılar var, onlarla effektlər dəyişir. Aha, pomada effekti. Bu effektlə, üstünə basanda belə canlı yayıma qoşulacağım. Və buradan çıxdım. Hansı effekti istəyirəm? Burada wellness-in effekti. Bunu basırsınız buradan. Saxlayın, oldu sizin kameramızda. İstəsəz buradan basıb prob eləyə bilərsiniz. Aha, bu mənim wellness-in işarəsi nə olacaq? Həm də görsünüz danışanda da wellness çıxır gözlərimdən. Eləcə də harada filtr gördünüz belə saxlayın eləyə bilərsiniz öz telefonunuzda və bundan istifadə edə bilərsiniz. Canlı yayıma da qoşula bilərsiniz. Canlı yayıma qoşulmaq üçün məsələn
Yine göstereyim size bu filtreden istifadə eləməyi. Aha, plus'u bastınız. Buradan pozu, burada primo efirə qoşuldunuz. İndi görək ben buradan nə seçirəm filtr. Burası da var. Mor mor gördünüz. 3. Bunu götürdüm. Ve bundan canlı yayıma koşulurum. Ve bastım. Все. Proverka sayıcıya. Ben canlı yayımdayım. Eləcə də siz bu canlı yayımda hansı filtre istəyirsiniz ondan istifadə edə bilərsiniz. Hamınıza uğurlar arzulayıram. Ve hansı filtreden istəyirsiniz ondan da istifadə edin. Gelin.